Hər vaxtınız xeyirli olsun, gözəl tamaşaçılarımız. Biz yenə də efirdəyik, yenə də bizim mövzumuz var, yenə də dəyərli qonaqlarımız var. Beləliklə, bugünkü mövzumuz uşaqlarda yaradıcılıq qabiliyyətinin aşkar olunması və rəng dünyasına qapı açan müəllimlərimiz. Qonaqlarımız Lamiyə xanım Yüzbaşova, xalçaçı rəssam, təsviri sənət qaleriyasının təsviri sənət müəllimi. Xoş gəlmişsiniz. Və Fidan xanım Azər qızı psixoloq. Xoş gəlmişsiniz Fidan xanım. Və bizim çox istedadlı balalarımız Məryəm Bayramsoy, Yağmur Aldostova. Xoş gəlmişsiniz. Yəni, qeyd etdiyimiz kimi, bugünkü verilişimiz ümumiyyətlə yenə də gözəlliklə bağlıdır. Çünki gözəlsən verilişindəsiniz. Biz təsviri incəsənətdən, rəssamlıqdan, ümumiyyətlə uşaqların xəyal dünyasından bugünkü verilişimizdə bəhs etməyi düşünürük. Artıq masamızın üzərində gördüyünüz kimi hər şey rəngarəngdir, hər şey al-əlvandır və bunları yaradan belə anladım ki, bu gözəl balalarımızdır. Mən gözlədim, bu gözəl balamız nəsə danışsın, sustu, mən də nəsə gözləyim. O zaman mən sənə yardım edim, olar mən sənə yanına keçim. Beləliklə, bu boş qabdır. Bu boş qab dekorativ boş qabdır. Bu yalnız bəzək məqsədi ilə istifadə olunur. Düz anladım. Bu belə rənglənilir. Limon ağacıdır. Daha doğrusu, limon ağacının budağıdır. Budağıdır. Yaşıl olacaq yarpaqlar və limon da təbii ki, sarı olmalıdır. Aydındır. İndi sən belə danış bizimlə. Neçə yaşından sən başlamışsan bu işə? Və ümumiyyətlə, bu rəssamlığı özündə necə kəşf etmişsən? Mən uşaqlıqdan ümumiyyətlə şəkil çəkməyə xoşlayıram və uşaqlıq zamanlardan rəsmə çox həvəsim olub. Ümumiyyətlə, sırf rəsmə getməyim, uşaq vaxtı da getmişəm bir az. Sonra getmədim. Bu, uca 2-dir ki, gedirəm, dəli, bura. Aradasa 11-12 yaşımdan alınır. Və ən çox mən rəsmi necə xoşlamışam, niyə xoşlamışam? Mən həmişə çəkil çəkməyi dediyim kimi uşaqlıqdan xoşlayırdım. Və o birisi insanların məndən qəşək çəkil çəkməyi görəndə bir az incidirdi məni. Mən də istəyirdim daha qəşək çəkim. Eləncə gedərək mən başladım daha çox şəkillər çəkməyə. Aydındır. Sən demək ki, bunu özündə hiss etmişsən. Bəs ailə üzvlərin, yəqin ki, analar daha çox bu işdə həssas olduqlarına görə, analar daha çox uşaqların istedadını görürlər. Fidan xanım, gəlin sizinlə davam edək. Ümumiyyətlə, uşaqların bu istedadını üzə çıxaran, biz düşünürük ki, evdə ana, məktəbdə müəllimdir. Müəllim rəsim müəllimi olmasa da olar, ibtidai sinif müəlliməsi olsa bu yetərlidir. Təbii ki, uşağa ən yaxın insan gündəlik olaraq günün bir çox hissəsində övladın yanında olan ana olduğu üçün analar daha tez kəşf edir uşaqlarında olan hər hansı bir istedadı. Və analarla yanaşı, eyni zamanda əgər o məktəbli uşaqdırsa, artıq məktəbdə müəllimə də onu aşkarlaya bilər. Və təbii ki, analar bunu düzgün yönətməlidir və düzgün istiqamət seçməlidir. Bəzən valideynlər bunu məcburi bir tərzə də gətirə bilir. Nə zaman olur valideynlər məcbur edir? Uşaqlarında istedadı görmək istədikdə, yoxsa özlərinin uşaqlıqdan yaşadıqları travmasını uşağın üzərində tətbiq edir haradasa? Adətən, məsələn, bunlar biraz şablon səslənsə də, valideynlər çox zaman özlərinin yarımçıq qalan hər hansı bir arzularını uşaqlara keçirtmək istəyirlər. Təbii ki, uşaqda bu hər hansı bir istedad varsa və yaxud da ki, buna həvəs varsa, istedaddan kənarda bir həvəsi varsa, özünü orada görürsə, bunu yoxlamaq mütləq lazımdır. Amma əgər bir uşaqda bu heç bir istək yoxdur, valideyn ona hər hansı bir rəsmə və yaxud da ki, digər bir idmana, hər hansı bir musiqi alətinə və s. məcburi yönləndirirsə, artıq bu uşaqlarda digər öz bacarıqlarına da bir etinasız yanaşacaqlar. Valideyn, əgər uşağında artıq bunu kəşf edirsə, uşaq evdə çoxlu cızmaqaralar edirsə, adətən 2 yaşından başlayaraq uşaqlar cızmaqaralar etməyə... Cızmaqaraları etməyə uşaqlara şərait yaratmaq lazımdır. Təbii ki,
lazımdır. Aha. Divar boyalardı, məsəl üçün, rəngləyən zaman bir zamanlar döyülən uşaqları çox görmüşük, çox eşitmişik. Amma incəsənəti anlayan analar, uşaqların yaradıcı dünyasına, inkişafına təkan verən valideynlər haradasa göz yummalıdır. Düşünmərlək bir müddətdən sonra divar kağızını dəyişmək olar. Yəni, bəzən valideynlər bunu çox böyük bir şiddətlə qarşılırlar, uşaqlarını buna görə cəzalandırırlar ki, divarı yazdığın üçün və yaxud da ki, divar boyasını zədələdiyin üçün, hər hansı bir digər rənglərdən istifadə etdiyin üçün bu uşaqlarda artıq bir növ o istəyin həmin vaxtda sönməyinə gətirib çıxardacaq. Yaşından asılı olmayaraq. Təbii ki, yəni ilk olaraq uşaqlar bunu hər hansı bir şaquli çəkdikləri xətlərlə başlayırlar, sonra hər hansı bir fiqurlarla, spiral formasında olan hər hansı bir dairələrlə yaxud da ki, digər tərəfdən. Yəni, analar, diqqətlə qulaq asın. Bunu uşaqlara şərait yaratmaq lazımdır və uşaqlar ümumilikdə onu qeyd edim ki, bəzən uşaqlar həm danışmadıqları üçün o yaşda ifadə dilinə, həm bəzən çəkindikləri üçün hər hansı bir duyğularını göstərə bilmirlər. Xəyal dünyasını orada təsvir göstərə bilmirlər. Amma bir uşaq bütünlükdə öz xəyal dünyasını, öz daxili dünyasını, yaşadığı gərginlikləri mütləq rəsimlərdə əks etdirirlər. Yəni uşaq psixoloqların ən çox istifadə etdiyi metodlardan biridir. Bir rollu oyunlar, digər tərəfdən isə rəsimlər. Uşaq adətən orada çəkdiyi rəsimlərin hər hansı bir rəylərlə və yaxud da ki, nələri qeyd edib, nələri qeyd etməyib bununla bir mütəxəssis çox asanlıqla uşağın daxili dünyasını aydınlaşdıra bilir. Mən Fidan balamıza yaxınlaşmaq istəyirəm. Bizi gözləyir orada və adını səhv dedi. Yağmur. Yağmur balamız. İndi sən zəhmət olmasa burada dur. Biz tamaşaçılarımız da görsün ki, necə istedadlı balalarımız var. Neçə yaşın var? 12. 12 yaşın var, artıq böyük qızsan. Neçənci sinifdə oxuyursan? 6. 6-cı sinifdə. İndi tamaşaçılarımız burada görürlər yəqin sənin çəkdiyin şəkli. Çox gözəl çəkmisən. Bunu nə zaman ərsiyə gətirmisən? Və yarıdır, yarımçıqdır belə başa düşdüm. Tamamlanacaq. Aydındır. İcazənlə mən də diqqətlə baxım. Bunu sənə kim öyrədib? Yəqin ki, müəllimə. Bəli. Neçə müddət ərzində öyrənmisən? Və bir həftə olar. Bir həftə? Aydındır. Maraqlıdır. İndi mən istərdim ki, çox sağ ol, çox sənə təşəkkür edirəm. Bu şəkli, misal üçün, mən ərsiyə gətirmək istəsəm, mən çəkmək istəsəm, alınar o məndə? Təbii ki, alınar. Alınar. Çünki müəyyən texnikaları əgər işlətsəm, məndə də alınacaq. Sizin rəsim qaleriyanız haqqında, buyur, sən eyləş, qızım. Rəsim qaleriyanız haqqında istəyirəm ki, biraz bizə, tamaşaçılarımıza məlumat verəsiz. Təsvir sənət qaleriyası. Təsvir sənət qaleriyasında, yəni məqsəd bizdə orada tədbirlərdən əlavə müsabiqələr olur. Yəni uşaqlar o müsabiqələr nəticəsində ideyalar formalaşır, özlərində çalışırlar. Yəni qrup şəklində olur. Qrupda neçə uşaq olur və neçə yaşdan etibarən, neçə yaşa qədər gələ bilər? 5 yaşından 12 yaşa qədərdir, yəni böyüklər də gələ bilər, amma... 12 yaşa qədər? Bəli. Yəni, mənim qrupumda balaca yaş, orta yaş, böyük yaş. Aydındır. 3 qrupa böyük. Böyük yaşda da təbii ki, məhdudiyyət yoxdur. Ümumiyyətlə, ən yaşı çox tələbənizin neçə yaş olub? Yəni, mən özüm... Yaş etibari ilə belə deyək. 12, 13, 15. Böyük insanlara siz onda o zaman... O şəxsi öz... Şəxsi, individual olaraq onlarda... Öz emalxanında dərs keçirəm. Bunu kim çəkib, bilmək olar? Bunu həftə sonları masterklaslar keçirdirik. Həftənin şənbə və bazar günü. Şənbə və bazar günü. Masterklasın keçirmə səbəblərindən biri də ki, həm valideynlər, həm uşaqlar asitə vaxtını səmərli keçirtsinlər. Yəni, məqsədimiz odur. Bu dekorativdir. Bu dekorativ boşqabdır. Bunu 15-16 yaşında qız çəkib. Çox gözəldir. Bu dekorativ bunu evdə son zamanlar çox dəb hal alır. Dekor kimi evdə, yəni çox gözəl görsənir. Aydındır, çox gözəldir həqiqətən. Yəni, həftə sonları biz gələ bilərik, yoxsa yalnız uşaqlar? Yox, gələ bilərsiniz. Məsəl üçün, bu boşqabı... Bir həftə sonu birlikdə gedərik. Gənc bir oğlan çəkmişdi. Gənc deyim də, belə... Neçə yaşı var idi? 25-28. Amma çox gözəl işləyib də, profesional şey. 35 yaşa kimi gənc sayılır, deyəsən, Azərbaycanda gənclik. Ürəklə deyə bilərsiniz, gənc gəlmişdi.
Sulu boya ilə işləyirsiniz, yəqin ki, öyrədirsiniz. Sulu boya rəsimlərimi gətirmişəm, yəni arxadadır. Rəsimlərimiz və indi tamaşaçılarımız görürlər. Baxa bilərsiniz. Necə limonu çox sevirsiniz? Natürmort, yəni çox yaxındır. Orada nar rəsimləri var. Nar da var. Çox gözəldir bu arada. Arxada da var. Arxada da tam xurma. Xalça ornamentiniz, xalçanın üstündə boşqabda xurma rəsmidir. Çox gözəldir, həqiqətən bir-birindən gözəldir, çox göz oxşuyur. Və bu rəsim haqqında istəyərdim, biraz məlumat verəsiniz. Payız əks olunur. Onu yağmur çəkib, o sulu boya texnikasıdır, akvarel texnikası. Yəni, dərs zamanı çəkmişik, payız mövzusunda olan bir mövzudur. Siz belə başa düşdüm ki, bunu uşaqlara metodikası, metodunu öyrədirsiniz. Fərqli, yəni qarışıq texnikalar olur. Qulaş olur, yağlı boya olur, akvarel olur. Yəni, sulu boya nəzərdə tuturum. Bəli. Yəni, uşaqların seçiminə buraxırıq da. Bəs sizin yanınıza gələn uşaqlar elə uşaqlar olub ki, onda istedad görməmişsiniz, amma ona baxmayaraq ürək dirək vermişsiniz. Yox, olub məsəl üçün, uşaq ana əziyyət çəkir, 2 ay gətirir, 2 aydan sonra... Nəticə görmür. Yox, nəticə doğrudan da olmadığı da halda valideynə uşaq müraciət edirik ki, yəni biz necə valideynin həvəsi olur ki, uşağım işləsin. Valideynin həvəsi uşaqdan daha çox olur, deyirsiniz. Amma elə uşaq var ki, məsəl üçün, Məryəm, Yağmur, yəni bir izahla o rəsmi görə bilirlər də, o kampanov qanaq kağız üzərinə sərbəst şəkildə köçürə bilirlər. Fidan xanım, sizdə var o istedad. Rəssamlığı. Mən hər zaman özüm düşünmüşəm ki, insan olaraq rəssamlar və musiqiçilər çox şanslıdır. Çünki insanın yaşadığı duyğuları bir rəsmə, bir notlara tökməyi çox gözəl bir şeydir. Düşünürəm ki, çox yoxdur. Bəlkə də yoxlamamışam, şərait olmayıb. Amma az da olsa var. Az da olsa var. Demək, yoxlamışsınız özünüz üçün. Aha. Məryəm balamız gözləyir. Biz də onu gözləyirik ki, artıq başlasın, amma daha doğrusu davam etsin. Buyursa, ürəklə davam edə bilərsən ki, verilişimizin sonuna artıq yekunlaşsın. Demək ki, Fidan xanım, sizdə o istedad var. Biraz, özünüzdə çox deyil, amma... Təvəzzükarlıqdır, yoxsa birazdır da oradan. Biraz. Düşünürəm ki, bəlkə də uşaqlıqda çox məşğul olmamışam deyə formalaşmayıb. Amma təbii ki, ətrafımda olan rəssamlardan gördüyüm qədərindən onlar da yaşın bir önəmi olmadığını deyirlər. Xüsusən düşünürəm ki, insan uşaq yaşında o bir şərait olmayıbsa və yaxud da ki, o duyğular bastırılıbsa, o həyatının hər hansı bir mərhələsində onu həyata keçirdə bilər və uğurlu alına bilər. Verilişlərimizin birində belə bir hadisə danışmışdım. 60 yaş üzəri bir xanım rəsm öyrənmək istəyirdi, rəssamlıqla məşğul olurdu daha doğrusu. Deyirdi ki, mən profesional rəssam olmasam da özüm üçün çəkəcəm və yetəri qədər uğur qazanmışdı. Sadəcə olaraq müəllimindən çox rica etmişdi ki, bunu heç kəs bilməsin və heç kəs olmasın mən gələn vaxtı. Bu, utanç duyucu bir şey deyil. Yəni, nə üçün insanlar bunu gizlədir? Bu haqda Fidan xanım desə daha uyğun olar. Təbii ki, bəzən insanların qıraqdan bildirdiyi fikirlər olur ki, bu həm sosial şəbəkədə çox təəssüf ki, çox rastlaşırıq. Hər hansı bir insan, hər hansı bir yaşdan sonra nəyisə öyrənmək istəyirsə, aşırı reaksiyalar verirlər. Və hər hansı bir insan, hər hansı bir xoşbəxtliyini bölüşürsə müəyyən bir yaşda, çox ona belə çox qırıcı bir reaksiyalar bildirirlər və bunu görən digər insanlar da özünə şəxsən olmasa da, amma onu bölüşməkdən, deməkdən çəkinirlər. Ox, insanlarda natamamlıq hissi ilə bağlıdır, özgüvənsizlik. Nə ilə bağlıdır ki, bəzən deyirlər ki, insanlar heç kəsin fikri mənə maraqlı deyil. Kim nə istəyirsə mənim haqqımda düşünə bilər. Amma bəzən də olur, insanlar aşırı dərəcədə hər kəsin fikrinə çox fikir verirlər və xoşu gəlməz məqamlar olanda çox məyus olurlar. Təbii ki, insanlar bunu da sanki bir dövrün trendidir ki, düşünsünlər ki, mənə insanların fikir maraqlı deyil və s. Amma bəzi... Nə dərəcədə düzgündür o söz? Biz bir sosial mühitdə yaşayırıqsa, təbii ki, biz hər hansı bir mental dəyərlərə uyğunlaşmağa çalışırıq. Hər hansı bir, məsələn, bir iş görüşməsinə gediriksə, hər hansı bir klassikdə olan bir geyim geyinirik. Yəni, ora uyğunlaşırıq. Yəni, mən düşünürəm ki, bir insanın heç kimi nəzərə almadan yaşamağı bu mümkün deyil. Təbii ki, indi bəzi şəxsi həyatı
var ki, biz ona qarışa bilmərik və hər insan onu necə istəyirsə, elə də yaşamalıdır. Amma dediyim kimi, sanki bu dövrdə bir trenddir ki, heç kimin mənim üçün maraqlı deyil fikir və s. Amma görürsünüz ki, bunu desələr də, amma ən çox təsirlənən insanlardan biri də odur. Çünki insan özünü nə qədər çox tapacaqsa, insan özünü nə qədər özü ilə barışıq olacaqsa, özünü yaxşı anlayacaqsa, ətrafı o qədər az düşünəcək. Amma heç düşünməmək mümkün deyil. Çünki biz bir sosial cəmiyyətdə yaşayırıq. Demək belə qənaətə gəlir ki, hansı insan ki, mən heç nə, kimisə düşüncəsi, fikri, önəmli deyil, o insanlara daha çox önəmlidir, daha çox düşünürlər. İndi bunu biz sırf olaraq hər hansı bir bunun üçün araşdırma olunmayıb bəlkə də, bəlkə də var, mən bilmirəm. Yəni biz hər hansı bir qatı fikir və deməyimiz... Yəni hər şey 100% deyil, istisna hallarda təbii ki var. İndi ancaq bir 100%-lik bir şey var ki, biz indi qısa fasiləyə ayrılmalıyıq, daha sonra bərabərliyimiz davam edəcək. Biz yenə də efirdəyik, yenə də verilişimiz öz axarı ilə davam edir və uşaqların yaradıcılıq ruhunu üzə çıxarmağı necə bacarmalıyıq və uşaqlarımızda nəyi görüb aşkar etməliyik? Bu haqda danışırıq bugün. Ümumiyyətlə, uşaqların yaradıcılığını üzə çıxarmaq üçün biz nə etməliyik, Fidan xanım? Və yaradıcılıq artıq üzə çıxdı, uşaq rəssamlıqla məşğuldur. Uşağın gələcəyində, gələcək həyatında nə kimi rol oynayır bu? Artıq ki, valideyn aşkarladı ki, uşağın həm öz istəyidir, rəssamlıqla məşğul olmaq istəyir və yaxud da ki, hər hansı bir dərnəyə getmək istəyir, kurslara getmək istəyir. Bunun üçün ilk növbədə şərait yaratmalıdır. Amma biz bundan öncəki bu prosesə diqqət yetirmək istəyirəm. Valideynlər adətən uşaqları cızma-qara etməyə başlayanda bəzən ona yön verməyə çalışırlar. Ki, məsələn, sən bir insan fiquru çəkibsənsə, bunu gəl sənə kömək eləyim və yaxud da ki, əlindən tuturlar ki, bədən üzvlərini düz çəkməyə çalışırlar. Bu, çox yanlış bir fikirdir. Ümumilikdə, valideynlər çalışmalıdır ki, övladlarının çəkdiyi şəkili özü şərh eləməsin. Övladından soruşsun. Məsələn, sən burada nə çəkmək istəyibsən? Məsələn, bu çəkdiyin nədir? Bəlkə valideyn heç onu, məsələn, buludu oxşatmır, amma övladı orada bir bulud rəsmi çəkib. Yəni, uşaq məyus ola bilər yanlış anlaşılmadan. Uşaqlar özləri şərh eləməklə öz daxili dünyalarını daha asanlıqla göstərə biləcəklər. Və valideynlər çox zaman sanki uşağa düzəliş etmiş kimi, yaxşılıq edərmiş kimi nələrisə düzətməyə çalışırlar. Hədə məktəblərdə belə hətta tapşırıq verəndə belə evdə valideyn çəkir ki, rəsim dərsidir, heç olmaz. Qiyməti alarsan. Qiyməti yaxşı olsun. Yəni, bu daha çox, məsələn, 2-3 yaşından artıq ki, uşaqlar başlayırlar hər hansı bir cızma qaralar etməyə. Burada valideynlər övladına tamamilə sərbəstlik göstərməlidir. Və məsələn, hər hansı bir uşaq bəzən çəkdiyi rəsimlərdən valideynlər onların hansı durumda olduğunu da anlaya bilərlər. Bunun üçün çoxlu materiallar var əslində, oxuyub daha yaxşı şərh edə bilərlər. Amma məsələn, bir neçə nüansı demək istəyirəm. Məsələn, əgər bir uşaq hər hansı bir ağzı böyük çəkirsə və yaxud da ki, qaralayaraq çəkirsə, bu, onun sözlü şiddətə, yəni valideynlər tərəfindən məruz qaldığını göstərə bilər və yaxud da ki, qulaqlar çəkmirsə, bu, artıq ətrafdan olunan tənqidləri eşitmək istəmirlər və yaxud da ki, gözlərini hər hansı bir qaralayaraq çəkirlərsə, bu, yenə aqresiyanın göstəricisi ola bilər və yaxud da ki, valideynlərinin gözlərini belə çəkirsə və s. kimi. Və digər tərəfdən, məsələn, özlərində olan fiziki narahatçılıqlar da görsənə bilər. Məsələn, çox uşaq mütəxəssislərindən mən eşitmişəm ki, uşaqlar xüsusən gözləri hər hansı bir böyük və yaxud da ki, eynə çəkərək çəkirlərsə, sonra aydın olur ki, uşaqların əslində öz gözündə zəiflik var imiş. Yəni, valideynlər buna diqqət edə bilərlər. Və yaxud da ki, övladları kəskin xətlərdən qaralayaraq istifadə edirlərsə, bu da bir növ aqresiyasının göstəricisi ola bilər. Burada detallar çoxdur, rənglər, hər bir detal. Və bundan sonra artıq valideyn öz övladına, dediyimiz kimi, şərait yaratmalıdır və yaxud da ki, övladına hər hansı bir, məsələn, insanın bədən üzvlərini düz çəkmədiyini göstərirsə, başqa bir yerdə onu oxşar, çox primitiv bir xətlərlə çəkilmiş bir şəkil göstərə bilər ki, burada
başı balaca çəkiblər, bədəni böyük çəkiblər və uşaq əgər məsələn başı da, bədəni də eyni boyda çəkirsə, bunu başqa bir şeydə göstərə bilər. Yəni adətən öz valideynlər öz rəsimlərində bunu göstərməyə çalışırlar, amma bu uşağa bir növ emosiyalarını ifadə etməyə çətinlik yaradırlar. Çox maraqlı detallara toxundunuz. Mən artıq düşünməyə başladım. Çünki gedib evdə uşağı analiz eləyəcəm, şəkil çəkdirəcəm, sonra göndərərəm sizə. Bax, məsələn, siz baxıb o zaman detallı şəkildə analiz eləyərsiniz. Bəzən, məsələn, uşaqlara ailə rəsmi çəkməyi deyəndə, məsələn, belə bir praktikamdan bir şey qeyd edeyim. Uşaq öz 11 aylıq öz balaca qardaşını rəsmdə çəkməmişdi. Bu, anasının bətnində göstərmişdi onu. Məsələn, bu artıq uşağın həmin balaca qardaşını qısqandığının göstəricisi idi və biz anası ilə bunu danışanda dedi ki, doğru deyirsiniz, qısqanır və onu qəbul edə bilmir. Yəni, bəzən məsələn, biz ailələrdə olan emosional mühitin tam olaraq sıx olmadığını görürük. Məsələn, uşaq ailənin rəsmini çəkir, amma hər kəsi ayrı-ayrı çəkir. Yəni, heç qolları birləşdirmir, heç bəzən kimi yan-yana çəkmir. Qolu çəkməyən ata uşaq çəkir. Məlum olur ki, uşaq istəmir, anaya şiddət göstərirsin. Hər hansı bir bədən üzvünü çəkməyibsə və yaxud da ki, abartılı şəkildə çəkibsə, deməli, bundan bağlı orada hər hansı bir nüans var. Bəzən, məsələn, uşaq anası ilə özünü yan-bayan və əl-ələ çəkib, atanı isə çox ayrı çəkə bilir. Məsələn, bu da ata ilə uşağın emosional bağının olmamağının göstəricisidir. Yəni, bizim adi baxdığımız rəsimlər əslində çox şeylərin xəbərçisidir. Çox maraqlıdır. Bu detalları bilirdiniz siz? Ustad xanım orta qeyd elədi, uşaq hansısa bir rəsmi verirsiniz, agresiv bir rəsim çəkir. O situasiya məndə yəni baş vermişdi, çox belə qorxulu rəsimlər çəkirdi. Məktəbdə daha doğrusu bu rəsimlər. Mən ona göyərçin rəsmi vermişdim. Göyərçin rəsmini detallına kimi başa salsam da, dərsin sonunda göyərçin oldu qarğa. Yəni, bildiyiniz... Neçə yaşı var idi? 12 yaşı. 12 yaşı. Anasına, məsələn, 3 dərsdən sonra... Oğlan uşağı. Yox, qız uşağı. Halbuki gözəl bir ailədə tərbiyə alır. Sadəcə, onun uşağın rəsimləri hamısı agresiv idi. Yəni, bu nə ilə bağlı ola bilər? Bəlkə sosial şəbəkə ilə bağlı ola bilər? Yəni, onun psixologuma müraciət etməsini məsləhət gördüm. Çünki 3 dərsdən sonra, yəni hər gözəl bir rəsmi qarğaya çevirir. Olmaya bilər. Çünki dediniz, gözəl ailədir, amma ailədə nə baş verirsə, o gizlidir haradasa. Sirdi, bəzi məqamları biz bilmirik, sadəcə olaraq kənardan görüb qiymət veririk. Bir var olsun bir rəsim, bir var olsun ki, açırsan bütün rəsimləri, yəni o zaman, yalnız demək, ona həqiqətən də burada problem var. Uşaqlar evinə bağlı narahatçılıqları, sonra hər hansı bir psixiatrik narahatçılıqların da göstəricisi ola bilir bəzən çəkilən rəsimlər. Və yəni burada artıq valideynin diqqəti çox önəmlidir. Bəzən məsələn bizim çox yaxşı ailədirlər dediyimiz ailələrin içində nələr baş verir, biz bunu tamamilə bilmirik. Və bəzən valideynlər belə övladlarını yanlış yönləndirir. Məsələn, mən seanslardan çox rastlaşıram bu şeylərlə. Bəzən psixologa belə ailədə baş verən şeyləri ayıbdır deyib tamamilə demirlər. Məsələn, bu yaxınlarda bir yeniyetmə pasientimlə belə bir şey olmuşdu. Uşağa, yəni bu yeniyetməyə 12 yaşında bir özündən bir nağıl yazmağı demişdik. Və orada atasının olmadığını vurgulamışdı. Amma mən ilk seansda anasından soruşmuşdum və hər bir şeyin qaydasında olduğunu demişdi. Və sonra məlum oldu ki, həqiqətən onlar bir ailə olaraq yaşamırlar, sadəcə yaxın məsafədə yaşayırlar. Ünsiyyətləri bəs necə? Ünsiyyətləri var, amma uşaq bundan təsirlənir. Məsələn, nə qədər valideyn deyir ki, mən heç onu gərək görmədim, məsələn, deməyə ki, biz onsuz qonşuyuq, hər gün gedir onun yanına, yəni bütün günü atası inandır. Amma bir evdə yaşamamaq belə ataya artıq çox uşağa böyük bir narahatçılıq verir. Yəni, bəzən valideynlərə narahatçılıq kimi görünməyən şeylər uşaqlarda isə tamamilə fərqli algılana bilir. Aydındır. Uşaqlar deyən zaman hər bir şey durur, axan sular belə durulur. Siz danışırsınız, mən o obrazları gözümün qabağına gətirdim və həqiqətən də çox pis oldum. Beləliklə, bu gözəl Məryəm balamız artıq şəkli çəkir. İkinci limon da hazırdır. Limon tam yetişib, belə görürəm. Limon tam yetişib, lənkəran limonu oxşayır bu arada. Çox gözəldir, həqiqətən. Kənardan bəlkə də görünər ki, asandır, sarı boyanı tətbiq etdi, boş qabın üzərinə artıq hazırdır. Onun rəngli formasını, rənglərin... Çox təbii görünür.
rəngdən rəngə keçid. Neçə ildir artıq rəssamlıqla məşğulsa? Məryəm 2 ildir gəlir. Ümumiyyətlə, hə, 2 ildir mənim yanına gəlirəm. Belə kraska texnikası ilə adətən, bəli, boya texnikası ilə mən adətən şəkilləri rəngləmirdim əvvəl. Müəllimənin yanına gələndən sonra kraska texnikasını bir az başa düşmüşəm, düzəldə bilmişəm. Birinci rəsmimdə mən heç kraska ilə düz çəkə bilməmişdim heç nəyi. Yəni, sənə boya verdilər, müəllim sənə istiqamət verdi, ona baxmayaraq çətinlik çəkdin. Bir az, yox. Çətinliyi o qədər çəkməmişdim, amma yenə də ondan əvvəl çəkmədiyimə görə bir az narahatçılıq oldu. Amma ondan sonra kraska texnikası mənə çox asan gəlməyə başladı. Yəni, boya karandaşdan daha asandı. Amma bizə çətin gəlir. Bir tərəfdən baxanda boya karandaşdan doğrudan da çox asandı. Tezdir, effektivdir. Amma mən ən çox karandaş texnikasını xoşlayıram. Çəkirsən, tonları bir-birinə vırırsan, uyğunlaşdırırsan, uyğunlaşdırırsan, bəli. Siz böyüyəndə kim olacaqsın? Mən həkim olmaq istəyirəm. İnşallah. Əminəm ki, bu işdə də necə uğur qazanırsan yavaş-yavaş. Sənə profesional rəssam deyə bilmərik də. Yəni, zamanla olacaq təbii ki bu. Eləcə də həkim olacaqsan. Çünki bizim əsas cərrahlarımızdan gözəl rəssamlardır. Çünki ən incə damarlarla, ən incə detallarla çalışırlar. Tövsiyə edirik onda. Həkim olmaq istəyən bütün gözəl balalarımız rəsimlə məşğul olsunlar. Bu, yarı zarafat, yarı gerçəkdir əlbəttə ki. Ümumiyyətlə, uşaqların yaradıcı ruhunu üzə çıxarmaq valideynləri bir mənalı borcudur. Bir zamanlar dərnəklər yox idi, uşaqları istiqamətləndirə bilmirdi. Yəni, post-sovet ölkəsinin, keçmiş post-sovet ölkəsinin vətəndaşları olaraq, uşaqları olaraq, o mühitdə böyüyən insan olaraq biz bunu bilirik. Yəni, sayla bizə karandaş alınırdı, rəsim albomları alınırdı. Amma indi bütün şərait yaradılır. Amma çox şükür ki, indi hər şey, hər şərait yaradılır bizim övladlar üçün. YouTube-dan baxaraq bunu inkişaf etdirən, bunu bütünlükdə yiyələnən uşaqlarımız da var ki, məsələn, onların götürmə qabiliyyəti çox yaxşıdır. Və elə bir məqamı qeyd edeyim ki, uşaqlıqdan rəsimə və yaxud da ki, niyə bu qədər önəmlidir? Kiçik motor bacarıqlarını inkişaf etdirir. Yəni, əllərdə hər an 34-dən çox əzələ sistemi var ki. Kim məşğul olmur, o zaman onlarda hər hansı bir problem yarana bilər gələcəkdə? Yox, təbii ki, amma daha yaxşı inkişafı üçün, daha tez və daha yaxşı inkişafı üçün mütləqdir, yəni kiçik motor bacarıqları. Kiçik motor bacarıqlarını özə çıxarmaq üçün bəzən olur ki, deyirlər, noxud belə övlada verirsən, uşağa balaca uşağa verirsən, onunla oynayır, düzür, ayırır. Ayırır. Bu həm analitik qabiliyyətin inkişaf etdirir, həm motor qabiliyyətin. Sadəcə olaraq valideyn biraz qorxur, noxud kiçik detaldır, nəsə bir problem yaradılabilər. Bu üçün ən yaxşı uşaqların özlərini ilk dərk eləyəndə əl atdıqları ilə qələmlərdir. O zaman yalnız qələmləri verir. Ona işarət yaratmalıdırlar ki, daha sonra isə bunun hər hansı bir zərərini və yaxud da ki, udmaq olmaz. Bəzən uşaqlar bunu buruna, qulağa salırlar. Bunlar olmaz deyə dərk etdiklərində artıq onları da istifadə edə bilərlər. Burada bir çox şeylər var. Mozaikalar var, xüsusilə mozaikalar, bunlar da kiçik motor bacarıqları inkişaf etdirir. Neçə yaşdan etibarən vermək olar? Yəni, bunu artıq 1 yaş üzəri, yəqin ki. 2 yaşdan olaraq, ki, hə, məsələn, rəngləri ayırmaq üçün, daha üst yaşlarda da və yaxud da ki, hər hansı bir figurları yığmaq üçün uşaqlarda bu analitik inkişafı yaxşı təsir edir. Digər tərəfdən, uşaq rəsimdə həm də səbirli olmağı öyrənir. Məsələn, hər hansı bir rəsimi çəkir, alınmır, yenidən onu çəkməyə başladığı zaman. Yenidən çəkməyə başlamazdan öncə təslim olan uşaqlar da var. Tez yorulurlar, tez təslim olurlar. Ümumiyyətlə, səbir gözəl xüsusiyyətdir insanda, bu uşaqlıqdan formalaşmalıdır və başladığın bir işi sona çatdırmaq üçün insan hər bir şey etməlidir. Bu da uşaqlıqdan biz bunu formalaşdırmalıyıq, uşaqlar uşaqlıqdan bunu başa salmalıyıq. Burada digər faktorlar da var, diqqət dağınıqları falan olan uşaqlarda, hiperaktiv uşaqlarda hər bir işin üzərində çox otura bilməmək, bir yerdə çox qala bilməmək, hər hansı bir işləri çox yarımçıq sonlandırmaq. Bunlar diqqət dağınıqlıların falan da əlaməti ola bilər. Biz bundan yanayıq ki, hər bir insan individualdır. Hər bir insanın
xüsusiyyətləri, bacarıqları individualdır və bu onda alınmırsa, ilk olaraq hər hansı bir nəyinsə göstəricisi ola bilər, qeyd etdiyimiz kimi diqqət dağınıqlığı və s. Yəni, bu aşkar olunmalıdır və bunun üzərində işləməlidir. Hı-hı. Yəni, bir valideyn bunu əgər övladının çox həvəsinin olduğunu görürsə, amma yarımçıq saxlayır və övladı da bundan narazıdırsa, mən niyə, məsələn, sonlandıra bilmirəm və s. kimi, onu təbii ki, peşəkar mütəxəssislərə, mütləq peşəkar mütəxəssislərə. Siz hər zaman onu deyirsiniz, biz də buradan dönə-dönə söylüyoruz ki, yalnız peşəkar mütəxəssislərə müraciət etsinlər. Burada da peşəkar mütəxəssis var və sizin tələbələriniz var. Ümumiyyətlə, tələbələrinizdən birinin, Məryəmin biz istedadına artıq yavaş-yavaş bələd olmağa başlayırıq. Ümumiyyətlə, sizin sərgilədiyiniz rəsm əsərləri, indi uşaqların da təbii ki bu, siz bura gətirmiş nümunə şəklində çox gözəldir. Və sizin qalereyanızda yəqin ki, uşaqlar müəyyən şəkillər çəkirlər, bacarıqlarını göstərirlər, tətbiq edirlər qab üzərinə, boşqab üzərinə. Dekorativ olmaqla yanaşı, yəni biz bildiyimiz boşqab kimi istifadə edə bilərik. Üzərinə normal şəkildə yeməklərimizi qoyub yiyə bilərik. Onun heç bir zərəri, əks göstəricisi yoxdur. Bu boşqablar da bəli, yoxdur. Bəli. Yəni, bu boşqablar bişir. Yəni, bunun digərinə fərqi nədən ibarətdir? Bu çiy boşqablar üzərində rəsim olur, torpaq kimi boyalardır. Bunu peçə qoyulur və orada bişir. Və üstündə glazur, yəni, orada bişir. Glazur çəkilir. Yəni, bunu yəni, adi yeməkdə istifadə edə bilərik. Amma digər boşqablarda isə... Bunu bişirmək mümkündür, dekorativlər. Bunu artıq bişirmək mümkün deyil. Boya üstündə aralanacaq da pişdikdə partiyə... Biz kənardan onu da boya kimi görürük. Yox. Yəni, fərqi nədədir? O da boyadır. Bu çiy boş qabı idi. Yəni, biz siz necə üstü yəni, laqlanmamış. Gil idi sadəcə. Gil bildiyimiz. Sadəcə torpaq boyası kimidir, su əlavə edirik və üzərində bu naxışları çəkirik. Aha. Sonra onu bişməyə veririk. Sonra glazur çəkilir. Yəqin ki, o daha uzun müddətdir. Günlər, günlər sərf edirsiniz ona. Bu uzun prosedurdur, amma digəri isə o master klaslarda, yəni 1 saat yarıma, 2 saata ərsəyə gəlir. Rəsimdən anlayışı olan insan təbii ki, bunu çəkə bilər. Mən düşünmürəm ki, rəsim qabiliyyəti olmayan bir kəs gəlsin və ilk dəfədən bunu etsin. İlk dəfədən yəni, çəkilən rəsimlər. Yəni, siz onun hər hansı bir detalda kömək edirsiniz? Olur, aha, olur. Rəngdən rəngə keçid, yəni arxa fonu hansı rəng daha uyğun ola bilər. Aydındır, çox. Məsəl üçün, həftə sonları masterclass etməyimizin səbəbi, qeyd etmişdim, valideynlər, həm uşaqlar asitə vaxtını səmərli keçirtməkdir də, yəni məqsədimiz. Olur ki, hansısa bir cizgi filmin personajları olur, mövzumuz. Masada bir 8-12 nəfər olur, o uşaqlardan biri, məsəl üçün, çəkmişik, hörümçək adam rəsmiydi, yalnız boş qabda onu çəkmişdim. Yəni, o uşaq onunla yetərlənməyib, arxasına bildiyimiz o cizgi filmdə o binadan atlanmağı, yəni o qədər ideyalar vermişdi ki, boş qabdakı rəsim... Boş qabın arxa hissəsində? Yox, yəni arxa fonda da, yəni arxa fonda öz ideyalarını boş qaba köçürmüşdü. Yəni o özü böyük bir şeydir ki, uşağın öz fikri var da, öz ideyaları var. Bu şənbə bazar günü nə olacaq sizin? Hansı rəsim üzərində çalışacaqsınız? İstəyə görə olur, yəni böyükləri nəzərdə tutmuşuq, yəni şad olaram. Biz özümüzü nəzərdə tutmuşuq. Yəni şad olaram görmək istəyir. Yəni, kim nə istəyir, onu bəli, tətbiq eləyə bilər. Bəli. Siz sadəcə olaraq istiqamət bəli, verirsiniz. Bəli. Çox maraqlıdır. Fidan xanım, siz nə istəyirsiniz? Mən xüsusi ağlıma işinə xüsusi istəyiniz olmadı. Yəqin ki, bütün xanımlar çox vaxt elə cızma qara etməyə başlayanda da bir çiçək rəsmindən başlayır. Yəqin ki, elə o olardı. Mən uşaqlıqda bu arada çiçək rəsmi çəkməyi çox sevirdim. Çoban yastığı. O psixoloji açıqlaması var onun. Məncə biz bunun individual sizinlə danışmalıyıq sonra. O dərəcədə. Mən düşünmədim ki, bu çox sirli bir şeydir. Elə deyirsiniz, elə deyirsiniz. O situasiyaya görə dəyişə bilər. Niyə? Məsələn, həmin vaxtda yaşandığınız duyğulara görə biz onu şərh eləyə bilərik. Və yaxud da ki, sizin o çiçəklə bağlı hər hansı bir ona yüklədiyiniz məna fərqli ola bilər və yaxud da ki, anlam fərqli ola bilər. Yəni, orada bir çox detallar artıq soruşulmalıdır. Verilişin sonuna kimi səbrim çatmayacaq. Çox səbirsiz. Siz bayaq qeyd etdiniz ki, uşaqlıqdan gəli aşılanmalıydı, amma fasilə zamanı soruşacam sizdə. İndi Yağmur balamızın yanına gəldiyim.
Mənə səbri öyrətmək üçün yəqin ki, mən də rəssamlıqla məşğul olmalıyam. Çox xoşum gəlir bu arada. Karantin dövründə mən də bir ara, siz dediniz, cızma-qaraya əl attım, çəkməyə cəhd etdim. Bir neçə gün bundan öncə baxıram ki, düşündüyüm qədər də pis deyilmiş. Demək, insan istəyirsə, yaradıcı ruhunu üzə çıxara bilər. Təbii ki, yəni bu karantin dövrü bunlar insanın o yaradıcılığının üzə çıxmaq üçün, daxili duyğularının üzə çıxmaq üçün ən yaxşı vaxtlardan biri idi. Səmərəli istifadə etmək lazım idi. Səmərəli istifadə edilibsə, təbii ki. Amma qorxu var idi bizdə, tam olaraq üzə çıxara bilmədik o potensialımızı. Artıq çəkilir. Bunu ilk dəfədir çəkirsən, indi baxaraq. Yoxsa necədir? Mən baxaraq çəkirəm. Baxaraq çəkirsən. Çox gözəldir bu arada, həqiqətən. Əminəm ki, nəticəsi də möhtəşəm olacaq. 12 yaşım var, düzdür? Uğurlu olsun, inşallah bu işin hər zaman uğurla nəticələnsin. Limonlarımız da hazırdır. Mən hər zaman limon deyəndə Məryəm xanım gülmək istəyir, bilmirəm niyə. Amma ki, bu arada limon mən də sevirəm. Hər gün səhər günümü limonlu su ilə başlayıram. Və çox faydalarını da bu arada bilirik. Verilişlərimizin birində bir xanım gəlmişdi. Mən deyirəm, hər zaman limonlu su içməyi tövsiyə edir yəqin ki, mütəxəssislər, həkimlər deyir, yox, əsla, hər kəsə olmaz. Çünki müəyyən xəstəliklər var ki, onlar ağır fəsadlar verə bilərlər. Mədədə toşuluğu artırdığı üçün hər zaman da məsləhət görülmür. Yəni, hər hansı bir... Sağlam olsa belə insan hər gün məsləhət görülmür. Yəni, hər hansı o sonra da o sistemi poza bilər. Onun üçün mütləq hər gün yox və mədədə hər hansı bir narahatçılıq yoxdursa, təbii ki, istifadə edə bilərlər və miqdarı önəmlidir də. Yəni, bəzən xanımlar bir neçə limonu çox az suya kəsib doğrayırlar ki, o da mədə sonra turşuluğunun orada balansını pozur. Aydındır. Ümumiyyətlə, 5 yaş üzəri sizin yanınıza gəlirlər də uşaqlar. Təsviri sənət qaleriyası. Ümumiyyətlə, təsviri sənət qaleriyası haqqında bir az geniş məlumat versəydiniz, daha yaxşı olardı. Təsviri sənət qaleriyasında, yəni məqsəd, yenə də qeyd edeyim, orada tədbirlər çox olur, müsabiqələr. Müsabiqə verilirsə, yəni uşaqlarla onu müzakirə edirik, uşaqların öz ideyası, ya mənim öz ideyam. Vəhdət təşkil edir və gözəl bir rəsim əsəri ortaya çıxır. Və sizdə sərgilər olur? Bəli, bəli, sərgilər olur. Uşaqların individual olaraq sərgiləri keçirilir daha doğrusu. Digər bir məqam da ondan ibarətdir ki, rəsim həqiqətən uşaqlarda özgüvənin formalaşmağına təsir edir. Yəni, bütünlükdə öz duyğularını heç kimin müdaxiləsi olmadan həyata keçirdən uşaqlarda, sonra özgüvənlərinin daha çox olduğu müşahidə edilmişdir. Və onun üçün mütləq valideynlər buna şərait yaratmalıdır. Və təbii ki, müəllim də düzgün istiqamətləndirilməlidir və düzgün seçim olmalıdır. Nəticə bəzən uşaqların istədiyi kimi olmadığı da, yəni bayaq qeyd etdiyimiz kimi üsyan edən uşaqlarımız da var, hansı ki, deyilər... Bir-birilərinə bəhsə girirlər, deyil, onda yaxşı alındı, niyə məndə... Pis, təbii ki, siz müəllim olaraq heç kəsə demirsiniz ki, bu səndə uğursuz alındı, bu pisdir, sən rəssam ola bilməzsən, bu sözləri təbii ki, demirsiniz. Yolun tapıb başqa cür, yəni fikir bildiririk ki, daha gözəl alına bilər. Birinci dəfədə alınmadı, ikinci dəfədə. Haradasa psixologiyadan anlayışınız olmalıdır, çünki uşaqlarla işləyirsiniz. Çünki uşaqların işləyərəkdən o təcrübə qazanırsan, istər-istəməz. Heç olubmu ki, uşaqda uğursuz alındıqda ağlasın, üsyan etsin və bir daha gəlmək istəməz? Və məndən 2 gün, 3 gün danışmadığı halda olub. Adi məsəl üçün, başqa bir uşağa fikrimi yönəltmişəm, demişəm ki, əli indi sənə yaxınlaşacam. Ondan belə, yəni, küsən uşaqlar olub. Nə ilə bağlıdır Fidan xanımın diqqəti bundan uzaq olanda? Təbii ki, uşaqlar çox tez-tez küsürsə, adi bir şeylərdən küsürsə, bu özgüvən narahatçılığının olduğunu göstərən məqamlardan biridir. Yəni, xüsusən və yaxud da ki, aşırı diqqət görən uşaqlarda da bu olur. Mən onu düşündüm, ikinci versiyanı düşündüm. Yəqin, evdə çox aşırı diqqət görür, ona görə olur. Yəni, insanlar övladlarını özgüvənli yetişdirmək dedikdə bəzən durmadan tərifləməyi nəzərə alırlar. Bir övlad bir evin ən diqqət mərkəzində olunan nümayəndəsi ola bilər. Amma cəmiyyətdə bizim hər insandan eyni
dərəcədə diqqət görməyimiz mümkünsüzdür. Məsələn, bir müəlliməmiz varsa, bir otaqda 30 uşaq varsa, o bütün diqqətini 30 uşaqda paylamalıdır. Və bəzən aşırı evdə diqqət görən Loru divdə desə, ərkəyən uşaqlar da sonra cəmiyyətdə çox böyük problem yaşayır. Yəni, valideyn övladının onun üçün əvəz olunmaz olduğunu aşılamaqdır. Amma cəmiyyətdə də bəzən digər insanların onun qədər ona diqqət göstərməyəcəyini deməlidir və hiss etdirməlidir ki, uşaq da cəmiyyətə düşdükdə böyük bir boşluq yaşamasın. Ümumiyyətlə elədir, çünki biz uşaqlarımıza aşırı diqqət qayğı göstəririk və uşaqlar özünü dünyanın mərkəzində hiss edirlər. Cəmiyyətə çıxan zaman istəyirlər ki, hər kəs eyni sevgini, diqqəti, qayğını onlara göstərsin. Olmadığında da problemlər yaranır. Ona görə yanaşmada düzgün olmalıdır övladlarımıza. Hal-hazırda yenə qısa fasiləmiz var, daha sonra yenə bərabər. Biz yenə də efirdəyik, yenə də mövzumuzla bağlı müzakirəmiz davam edir. Ümumiyyətlə, uşaq psixologiyası çox dərin məqamdır, dərin bir anlamdır. Çünki uşaqlara yanaşmaq, onları duymaq, hiss etmək və təbii ki, söhbət düzgün yanaşmaqdan gedir. Hər kəs bunu bacarmaya bilər. Ümumiyyətlə, Fidan xanım, uşaqlara yanaşma təbii ki, bir mənalı olmur cəmiyyətdə. Çünki bəzən olur ki, uşaqları cəmiyyət içərisində çıxaran zaman ətrafın, ətrafdakı insanların uşağa yanaşması, dediyi sözlər, münasibət valideynlər tərəfindən bəyənilməyə bilir. O zaman valideyn nə etməlidir və etməlidirmi? Bəzən olur ki, valideyn bəyənmədiyi bir məqam olur, ona baxmayaraq susur ki, ayıbdır. Amma kimdən və nədən ayıbdır? İlk olaraq insanlar övladlarını qorumaqdan daha çox onu necə özünü qoruya bilər, onu öyrətməlidir bir valideyn uşağına. Bu həm çox təəssüf ki, uşaqlara olan şiddəti, hər hansı bir digər məqamları belə deyim, örtbastır etmək üçün yox, amma uşaqlarda özgüvənli yetişmək üçün bunu etməlidir. Və təbii ki, uşaqlara bəzən, məsələn, belə bir yanaşma var ki, uşaqların yanında heç vaxtı dalaşmaq olmaz. Yəni, valideynlər dalaşmamalı, yoxsa heç kəsdən dalaşmamalı? Valideynlər deyirlər ki, dalaşmamalıdır. Amma valideynlər uşaqlarının yanında təbii ki, şiddət, hər hansı bir ağır sözlər yox, hər hansı bir məsələni müzakirə edirsə, mütləq orada bəzən bunu uşağa göstərmək də lazımdır ki, məsələn, burada səhv kim idi, səhv olduğu tədirdə necə davrandı və yaxud da ki, hər hansı bir tərəf öz haqqını necə tələb etdi. Yəni, bunu yumuşaq formada övladlarına göstərməlidir. Yəni, səbəb açılamalıdır. Təbii ki, övladlarına göstərməlidirlər ki, müəyyən qədər. Təbii ki, biz burada şiddəti qeyd etdiyim kimi, hər hansı bir ağır sözlər, bunu övladlar mütləq görməməlidir. Amma hər hansı bir, belə deyək, yumuşaq münaqişələr varsa, bəzən övladlarına bunu göstərməlidir ki, övladları da hər hansı bir nə ilənsə rastlaşdıqları zaman həyatlarında, yəni burada öz haqlarını tələb edə bilsin və yaxud da ki, bəzən qeyd etdiyiniz kimi, hər hansı bir uşağa olunan səhvdə valideyn göz yumursa, sonra uşaq təklikdə də hər hansı bir şiddətə, psixoloji, fiziki şiddətə məruz qalırsa, bəzən bu ayıbdır deyə illərlə gizlədirlər. Yəni, mən yeniyetmə və yetkinlərlə çalışdığım üçün ən çox bu məqamlarla rastlaşıram ki, bəzən uşaqlar kiçik yaşlarından həm fiziki, həm belə deyim, sözlü şiddətə məruz qalıblar və bunu hər hansı bir ayıb olduğunu düşünərəkdən cavab verməyiblər və yaxud da ki, gizlədiblər, heç kimlə bölüşməyiblər. Yəni, valideyn hər zaman bəzən deyir ki, valideyn övladına dost olmalıdır. Təbii ki, valideynlə övlad arasında dostluğun da bir sərhədi olmalıdır. Valideyn sadəcə övladına onun arxasında olduğunu hiss etdirməlidir ki, övladı hər hansı bir çətinliklə rastlaşanda gəlib valideyninə bunu desin. Bəzən mən bunu hər zaman qeyd edirəm. Valideynlər övladlarına ən yaxşı dostlarının özləri olduğunu deyirlər, belə cümlə işlədirlər ki, sənin həyatda ən yaxşı dostun mənəm və s. Amma uşaq gəlib hər hansı bir kiçik bir səhvdə valideynlə bölüşdüyü zaman, valideyn əgər övladına burada şiddət göstərirsə, daha sonra isə övladı rastlaşdığı daha böyük bir narahatçılığı gəlib valideyninə göstərib deməyəcək və bunu gizlətməyə çalışacaq ki, məsələn, bundan qat-qat aşağı bir şeyi valideynimə dedim və mənə şiddət göstərdi. Yəni, valideynlər təbii ki, bu şiddətə, bəzən hər hansı bir valideynlər qeyd edir ki, mən övladımı fiziki şiddət göstərmirəm, amma sözlü şiddət. Məsələn,
hər hansı bir valideyn uşağı gəlib ona rəsm çəkdiyini göstərirsə, bunu həvəsli bir formada bax, ata, ana, mən bu rəsmi çəkmişəm deyirsə və valideyn ki, bu nədir çəkmişsən kimi ifadələr işlədirsə, bu fiziki şiddət qədər önəmli olan bir şiddət növüdür ki, o uşağın adətən özgüvənin belə deyim, zədələyirlər. Bəzən də valideynlər övladını sanki aşırı qorumaqla hər bir şeydən qoruyacaqlarını düşünürlər. Bəzən seanslar vaxtı hər hansı bir nənələr və yaxud da ki, valideynlər ki, biz bunu o qədər qorumuşuq, biz bunu məktəbə də aparmışıq, özümüz gətirmişik, hər bir işində özüm nəzarət eləmişəm, hər bir anında özüm yanında olmuşam və bu uşaqlarda da bir vaxtdan sonra o formalaşır ki, mən tək heç bir şeyi bacarmıram, valideynim mütləq yanımda olmalıdır və yaxud da ki, mən bacarmıram deyə valideynim yanımda kimi bir duyğu formalaşır. Onun üçün mütləq valideynlər o orta qızıl xətt deyirik. Onu tapmalıdırlar ki, övladlarına davranmaq üçün. Və qeyd etdiyiniz kimi, hər hansı bir övladları bir bullyingə məruz qalırsa, hər hansı bir şiddətə məruz qalırsa, valideyn bunu çox sivil formada, yəni qarşı tərəfə bildirməlidir. Lazım olarsa, əgər orada bir hüquqi proses varsa, bunu bildirməlidir ki, övladı onun haqqının, ədalətinin bərpa olunduğunu hiss etsin. Yenə də belə başa düşdük ki, valideyn çox önəmli rol oynayır insan həyatında və gələcəkdə formalaşmasında valideynin gücü çox böyükdür, qüdrətli rolu, hüquqları da təbii ki, valideynin var. Uşaq rol model Bəli, ümumiyyətlə, siz burada qeyd etdiyiniz məqamları düşünən zaman biz həqiqətən də cəmiyyətdə nəzər yetirsək, öz güvəni çox aşağı olan uşaqlar görürük. Hansı ki, öz fikirlərini rəsimlərdə bir özə verirlər. Bayan qeyd etdiyi kimi Fidan xanımın bəzi məqamlar olur ki, uşaqlar daxili aləmlərini dillə deyə bilmədiklərinə görə, sözlə deyə bilmədiklərini, ifadə edə bilmədiklərinə görə rəsimdə bildirirlər. O zaman diqqət etməlidirlər və sizin yanınıza gələn bir balamız, 12 yaşlı səhv etmirəmsə, bir uşağın belə bir məqamını görəndə siz onun valideyninə müraciət etdiniz. Müraciət etdikdən sonra o da heç bir problem yaşanmadığını aləmə Çünki söylədi. Rəsimləri... Və uşağın sonu, aqibəti necə oldu bilmədiniz ki? Ona yönəltdiyi psixoloqla yəni məsləhət alsın. Bildiyim qədər başqa bir müəlliməyə yönəltmişdim, o da imtina elədi. Çünki rəsimlər həddən artıq qorxulu rəsimlər çəkirdi. Yəni, bu da səbəbsiz ola bilməzdi. Yəqin ki. Yəni, üç dərsdən artıq o uşağa dərs demək, yəni... Siz dərs deyə bilmədiyinizə görə əlbəttə ki, uşaqdan imtina etmədi, sadəcə olaraq yönləndirdiniz, istiqamətləndirdiniz. 91 sayılı məktəbdə o zaman dərs deyirdim. 12-22 uşaqlar olur, sayına görə, qrupa görə bölünür və uşaqların içində baxırsan ki, hamı məktəbdə gözəl... Məktəbdə siz dərs dediyiniz zaman olub bu hadisə? Məktəbdə olmuşdu bu hadisə. Amma elə bildim, sizin dərdiklərinizə gələn zaman olmuşdu. Aydındır. Bizim limonumuzun budağı artıq hazırdır, yavaş-yavaş yekunlaşır. Bu, belə anladıq ki, səmadır, mavi. Onu açacaq getdikcə, ağırlar belə, Məriyyəm. Çox gözəldir. Bunu qısa müddətdə, bir saat yarıma bunu ərsiyə getirmək olur. Yəni, məqsədimiz budur ki, bu uşaqlar zövq alsın bu işdən, həvəslə. Belə bir kiçik boşqab var bizdə evdə. O da qızım 2 il bundan öncə düzəltmişdi, siz dediniz kimi. Yalnız bişirmə formasında gildən hazırlanmışdı. Yeni illə bağlıdır, ona baxmayaraq mən onu hər gün istifadə edirəm, çox bəyənirəm. İndi artıq mövsüm gəldi, çatır yavaş-yavaş yeni il ərəfəsindəyik deyə bilərik. Artıq bir ay qalıb təxmini. Və neçə gündür onun üzərinə yalnız limon qoyuram, limonu kəsirəm və yarı hissəsini orada qoyuram. Düzü deyirlər, limonu kəsdikdən sonra istifadə etmək lazımdır, saxlamaq olmaz. Yəni, həkimlər müxtəlif fikirlər söylüyor. Yəni, hər gün yeni bir məlumatlar eşidirik, bir məlumat, o bir məlumatı təqsib edir. Biraz qarışıq məqamlar da olur. Yağmur balamız da hal-hazırda çəkir. Yəqin ki, tamaşaçılarımız da görür onun işini. O da yavaş-yavaş yekunlaşmaq üzrədir. Ümumiyyətlə, tələbələrinizin, şagirdlərinizin uğurlarını görən zaman keçirdiyiniz o fərəh və qürur hissi də bir mənalı şəkildə yəni sözlə ifadə olunur. Onun uğuru mənim uğurumdur.
Yəni, siz onun uğrunu görən zaman zəhmətinizin bəhrəsini görmüş olursunuz. Təbii ki. Valideynlərlə sizin aranızda olan münasibət də yəqin sıx olmalıdır, əməkdaşlıq olmalıdır aranızda. Yəni, hələ ki, problem yaşamayıb, yəni, isti münasibətdir, yəni. Olub hər hansı bir münaqişə valideynlərlə? Yox, indi nə qədər xeyir. Olmaz. Məsəl ki, mən bayaq Məryəmə yolda gələrkən danışıram ki, məktəb illərimi yadıma salsam, rənglə ifadə eləsəm fikrimi, qara boz görürəm. Məktəb illərimi. Yəni, indiki müəllimələr, əvvəlki müəllimələrlə müqayisə eləsək, yəni uşaqlara yanaşma tərzi tam fərqlidir. Mən öz fikrimi bildirirəm, digərlər razılaşmayı bilər. Amma universitet dönəminə nəzər salsam, müəllimələrim yox. Biz onlarla biz necə məsləhət dalmışıq, ana kimi, baca kimi, rəfiqə kimi, indiyə nə qədər ünsiyyətdə qururuq bir-birimizlə. Siz məktəbi yada saldıqda boz və qara kimi görürsünüz. Yəni, rənglərin də çox önəmi var. Təbii ki. Təbii ki, bir rəssamın istifadə etdiyi rəsim rənglər və yaxud da ki, hər hansı bir uşağın istifadə etdiyi rənglər daha çox tünd rənglərdirsə, qara rənglərdən istifadə edirsə və göyün və s. Burada da müəyyən bir narahatçılıqların olduğunun göstəricisidir. Təbii ki, bunu hər zaman belə deyə bilmərik. Bəzən hər hansı bir özünə bir yol seçə bilər, stil seçə bilər. Amma təbii ki, istifadə olunan rənglər rəsimlərdə çox önəmlidir. Bəzən, məsələn, olub ki, hər hansı bir rəsim sərgisinə getdiyimiz zaman hansısa şəkli gördüyümüzdə çox belə gözəl hisslər keçirmişik. Hər hansı bir rəsimə baxdıqda isə çox rənglərin qara olmağı və yaxud da ki, göy rənglərdən, solğun rənglərdən istifadə olunmağı insanda sanki bir məyusluq hissi oyadır. Onun üçün, məsələn, valideynlər övladında bu rənglərin də seçiminə mütləq diqqət etməlidir ki, övladları hər zaman yəni qara, boz rənglərdən istifadə edirsə rəsimlərdə. Bu da nəyinsə göstəricisi ola bilər. Və eyni zamanda həqiqətən çox həssas bir nöqtədir. Yəni, psixologiyanın terapiya üsullarından biri də art terapiyadır. Art terapiyada müxtəlif üsullar var ki, insanın yaşadıqlarını ortaya çıxartmaq üçün, öz bədənində belə narahat olduğu məqamları ortaya çıxartmaq üçün və yaxud da ki, hər hansı bir məsələyə, bir mövzuda narahatlıqlarını ifadə etmək üçün. Yəni, çox yaxşı olar ki, rəsim müəllimləri bu üçünlə, tədrisi ilə məşğul olan insanlar art terapiyanı da yanaşı öyrənsinlər. Çünki orada çox incə məqamlar var. Təbii ki, biz art terapiyanı profesional sahədə qiymətləndirə bilmərik. Məsələn, hər hansı bir rəssam tapşırılıb ki, bu rəsmi çəkməlisən. Biz bunu o zaman qiymətləndirə bilmərik. Amma bir uşaq əgər çəkməyə başlayırsa, seçdiyi detallar çox önəmlidir. Və burada müəllimlər də bu terapiyanı alsalar. Art terapiya haqqında biz verilişlərimizdə ümumiyyətlə danışmışıq, yalnız onun detalları haqqında məlumatım yoxdur. Yəni, necə tətbiq olunur art terapiya metodu? Qeyd etdiyimiz kimi, hər hansı bir rəsimlər üzərində bir mövzu seçilir və yaxud da ki, hər hansı bir məsələ ilə bağlı bir nəsə danışılır və ona uyğun rəsim çəkirlər və orada analiz olunur və uşaqların da rəsimlərinin analizləri art terapiyanın. Mən bunu biraz başqa cür anladım, ona görə sualı sizə təkrar verdim. Mən düşündüm ki, bu tam başqa bir metoddan, üsuldan istifadə edirlər. Yəni, psixoloji məqamları üzə çıxarmaq üçün. Təbii, yəni qeyd etdiyimiz kimi, məsələn, uşaq şəkillərinin analizi, uşaq olmasa belə yetkin insanların çəkdiyi hər hansı bir... Sərbəst şəkildə aparılır, yoxsa istiqamət verilir? Yox, bir sərbəst şəkildə də ola bilər. Məsələn, bir istiqamət də verilə bilər. Məsələn, bir qrupda hər hansı bir bədən şəkli verilir və onu rəngləmək tapşırılır. Orada uşağın bədənin üzvlərini rənglədiyi rənglərdən belə hər hansı bir detallar şiddətə məruz qalıbsa, onlar belə görülə bilir. Təbii ki, bu 100%-lik bir çıxış yolu deyil, amma adətən çox informasiya verə bilir. Yəni, bunu da mütəxəssis mütləq mütəxəssis yəqin sözün əsr mənasında böyük mütəxəssis olmalıdır, öz işinin peşəkarı olmalıdır ki, bunu aydınlaşdıra bilsin. Təbii ki, mütəxəssislər ixtisaslaşdırıb, məsələn, hər hansı bir
mütəxəssis bunu bilmirsə, o bunun günahı deyil. Müəyyən qədər məlumatlı olmalıdır təbii ki, amma sırf olaraq art terapiyada, o terapiyaların yanında və xüsusən uşaqlarla, yeni etmələrlə işləyən mütəxəssislər mütləq bilməlidir ki, müəyyən məqamları bəzən uşaq ifadə etmir dediyim kimi, bəzən gözdən qaçır, bəzən valideyn həmin detalın çox önəmli olmadığını sayır. Bəlkə də hər hansı bir kiçik detal kiminsə həyatını xilas etmiş olar. Təbii ki, burada çox böyük bir məqamlar var və xüsusən, məsələn, mən bunu özüm öyrəndiyim vaxtda uşaqların şəkilləri üzərində biz müəllim bunu tədris edirdi və orada çox belə gizli məqamlar, heç insanın ilk baxışdan düşünə bilməyəcəyi məqamlar öz əksini tapırdı. Və düşünürəm ki, rəsim müəllimlərin bu detalları ilk baxışdan görməyi daha əlçatandır. Bəzi detallar var ki, o xırda detallardır, onu çox diqqət yetirməyə də bilər. Yəni, siz dediniz ki, sizin yanınızda olan şagirdiniz qara rənglərdən, boz rənglərdən, qorxulu şəkillərdən istifadə etdiyinə görə, çəkdiyinə görə siz onu gördünüz və valideynə dediniz. Yalnız kiçik detallar var ki, onları da görüb, aşkarlamaq olar hər hansı bir problemi, bayaq qeyd etdiyiniz yerin ki, məqamlar. Yəni, xüsusi üsullardan biridir, bəzən bu hər hansı bir... Rənglər əlvan olduqda demək ki, uşağın heç bir problemi yoxdur? Yox, bu təbii ki, vəziyyətə görə individual olaraq qiymətləndirilir. Amma təbii ki, ilk baxışdan, yəni daha çox tünd rənglər istifadə edən, dediyiniz kimi, məsələn, bir göyərçin bir adətən sülh və barış simvoludur. Bunun yanında bir qarğa daha çox belə təkliyə və yaxud da ki, aqresiyanın göstəricisidir. Və onu imtina edib çəkməkdən digər bir şey çəkirsə və bu bir şəkillə qiymətləndirilməməlidir təbii ki. Yəni, digər şəkillərində də bu məqamlar öz əksini tapırsa, həmin mütəxəssis burada bir qiymətləndirmə aparmalıdır. Biz də yenə qiymətləndirmə aparaq o zaman. Tamaşaçılarımızla bərabər artıq bizim limonlarımız hazırdır, çəkilib. Limonlarımızı istəyirəm, tamaşaçılar da görsün və bunun necə gözəl olduğunu buradan onlara çatdıra bilmirəm. Sanki 3D formasında çəkilib və real limonlar oxşuyur. Çox sağ ol, uğurlarım bol olsun, həqiqətən də. Artıq quruyur. Bu neçə dəqiqə, neçə saatda quruyacaq? Yarım saatda. Tez quruyacaq. Yarım saat. Bu bildiyimiz adi kağız üzərində biz çəkdiyimiz akrildir. Qulaşlarla biz işləyir, amma bu hal-hazırda indi akril boyalardır. Yəni, parça üzərində, keramika üzərində işləyə bilərik. Mən düşünürdüm ki, keramika üzərində ona uyğun olaraq fərqli bir boyalar olmalıdır. Yox, boyalar budur. O boyaları üzə tətbiq etmək olar? Yox, üz boyaları tam fərqlidir. Çünki bir məkanların birində mən görüb çox təəccüblədim. Hətta yaxınlaşdım, dedim ki, onu kağız üzərində tətbiq edirlər. Siz uşaqların üzünə vuracaqsınız. Heç bir problem yoxdur. Biz imtina etdik. Üz boyası tam fərqlidir. Yəni, uşaqların üzünə ziyan olmamalıdır. Məsəl üçün, bu dediyim boya daha torpaq tərkiblidir. Bildiyiniz torpaq kimi, bərk daş tərkibli boyadır. Sadəcə su əlavə etdiyidən sonra açılır. O boyaların adı nədir? Misal üçün, akril var, sonra digər boya da var. Bunun adını mən bilmirəm. Yəni, onu da bilərik hər kimsə. Heç bir problem yoxdur. Mən Yağmur balamızın da yanına getmək istəyirəm. Çox sakit baladır. Oturub, şəkil çəkir və çox fikrini də bura yönəldib. Artıq hazırdır demək olar. Təxminin iki dəqiqəyə bitəcək? Artıq bitib. Bitib. Artıq biz göstərə bilərik. Tamaşaçılarımız görür buradan. Ay, nə gözəldi. Çox gözəldi. Uğurlarım bol olsun. Mən düşünürəm ki, sən artıq şəkil çəkməyi öyrədə bilərsən mənə də. Bəli. Özgüvən çox gözəl bir xüsusiyyətdir, çox sağ ol. Əlbəttə ki, insan bildiyini paylaşmalıdır, yaşından asılı olmayaraq. Bəzən olur ki, insanlar bildiklərini paylaşmaqda xəsislik çəkirlər. Bunun da özlərinə görə bir səbəbi var. Səbəbin yəqin ki, Fidan xanım detallı şəkildə daha deyil. Bilgi artan bir anlamdır. İnsan nə qədər çox paylaşırsa və yeni nələr sözünə qatmaq arzusunda olur. Adətən, yeniliyə meyilli olmayan insanlar daha çox öz bilgilərini paylaşmaqda çətinlik çəkirlər. Yeniliyə açıq olmayan insanlar. Yəni, təbii ki, məsələn, mən sizə hər hansı bir mövzu ətrafında danışıramsa,
sizinlə bölüşürəmsə bütün bildiklərimi, gələn dəfədə daha artıq nəsə öyrənmək üçün daha çox əmək sərf edəcəm. Amma mən bu prosesə, yəni çox da yeniliyə açıq bir insan olmasam, deyəcəm ki, yox, mən bildiklərimi paylaşmayayım, qoy elə bu qısa bilgilər mənim üçün də qalsın. Bəs Məryəm balamız, sən sinif yoldaşlarına, dostlarına, qohumlara, yəqin qohumlar arasında səninlə yaşıda olan uşaqlar var. Onları bildiklərini öyrədirsən rəsimlə bağlı, ümumiyyətlə təhsillə bağlı, oxuduğun kitablarla bağlı? Bəli, oxuduğum kitablarla bağlı da paylaşıram, nə bilirəm, onu da deyirəm. Ümumiyyətlə, paylaşmaq çox yaxşı bir şeydir deyim. Çünki paylaşanda həm də özüvə də nəsə götürə bilirsən. Çünki istər-istəməz onlar da bu haqqında, bunun haqqında nəsə bilirlər. Bəli. Yəni, paylaşmağı bilirsən. Bir də valideynlər, övladların bayaq qeyd etdiyimiz kimi, dostu olmalıdır biz deyirik, amma bəzi məqamları qaçırırıq. Aşırı dost olmaq olmaz. Sadəcə olaraq elə şərait yaratmaq lazımdır ki, valideynlə uşaq arasında rahat diyaloq ola bilsin. Yəni, bir-birlərini rahat şəkildə danışa bilsinlər. Bəzən hər şeyin aşırısı, çoxu, həddindən artıq çox olanda bəzi övlad arasında problemlər yaradır. Heç bir bariyer olmasa, valideynin sonra hər hansı bir sərhədlərinə övladı uymayacaq. Amma o bariyer olarsa, yəni o bariyeri, o sərhədi, o qızıl ortağı necə saxlasın valideynlər? Təbii ki, bunu övladı ilə öz arasında tənzimləməlidir. Qeyd etdiyimiz kimi, yəni burada hər hansı bir övladı səhv eləyibsə, onu doğru yoldan ona izah etməlidir. Və yaxud da ki, bəzən nə qədər belə yanlış səslənsə də, amma kiçik cəzalar. Məsələn, hər hansı bir səhv edib, məsələn, bugün sən ən sevdiyin məsələn, filmi izləməyəcəksən. Yəni, cəzalandırmalar da bu şəkildə olmalıdır. Və övlad da onu o prosesi gələcəkdə həyatda qarşılaşacağı məqamlara uyğun özündə formalaşdırmalıdır. Hər yanlışın bir cəzası var. Təbii ki, yəni burada cəza heç bir fiziki şiddətdən, sözlü şiddətdən söhbət gedə bilməz. Nəinki bu valideynlə övlad arasında, heç bir insan arasında bu əslində olmamalıdır. Amma təbii ki, valideyn o sərhədləri olduğu zaman övladına doğru və yanlışı aşılamaqda da, müəyyən sərhədləri aşılamaqda da daha onun üçün asan da olacaq. Əgər bu sərhəd yoxdursa, övladı ürəyi istədiyi kimi hər bir şeyi edirsə, bu artıq övladının tərbiyələnməyində yanlış bir istiqamətə aparacaq. Bəs evdə cəza metodlarından sənin üçün istifadə ediblər. Demək istəyərdim, yalnız demirəm, bəzi şəxsi məsələdir, düzdür. Yalnız olubmu ki, səni şəkil çəkən zaman yaxşı nəticə görmədiyinə görə valideyn bir səs tonunu qaldırsın sənə? Xeyr, mənim ümumiyyətlə valideynlərim şəkillərimi çəkəndə çox bəyənirlər və deyirlər, detallarını da düzdür göstərirlər, harada səhvdir, harada düzdür. Başa salmağa çalışırlar, hansını necə qəşək eləyə bilərəm, hansını daha gözəl ifadə edə bilərəm. Tənqidi yanaşmaları normal qəbul edirsən, yoxsa hər zaman düzgün yolda olduğu, səhvsiz olduğu düşünürsən bəzi məqamlarda? Olub elə bir şey? Biraz bu sual başa düşmədir. Hər zaman düşünürsən ki, sənin şəkillərin gözəldir, yoxsa düşünürsən ki, burada yanlışlarım olub? Yəni, mən şəkillərimdən çox xoşum gəlir, amma mən də o yanlış detalları görürəm. Onları obri rəsimlərimdə, əsərlərimdə çalışıram düzəltməyə. Aydındır. Bəs müəllimə yanaşanda sənə izah eləyəndə, başa salanda, alınmayanda, ikinci dəfə cəhd eləyəndə o zaman məyus olduğun məqamlar olub ki, artıq bezdim, çəkmək istəmirəm. Arada yorğun olduğum halda o rəsmi bir az qırağa qoymuşam, gedib özümə gəlir önünə sonra, yəni necə, bir az istirahətdən sonra təzdən o şəkili çəkmişəm. Yəni ki, birənçi çox əziyyət çəkməmişəm. Yəni tam təslim olub, yorulduğun məqamlar olmuyor. Bir deyil, Ayxan, bir işlə profesional məşğul oluruqsa, əgər məsələn bu rəssamlıqdır, digər bir idman növüdür və s. Orada artıq tənqidlərə açıq olmalıyıq. Yəni, bunu dərk etməliyik ki, biz bur... Yaşından aslı olmalıdır. Məsələn, biz gedib bir rəsim çəkər isə, məsələn, mən... Çünki evdə biz övladlarımızı çox tərifləyirik, çəkdiyi bir cızma qaranı o qədər tərifləmişik ki, İndi müəllim hər hansı bir tənqinlə ona yanaşanda, yəni, müəllim bu uşaq artıq bir müəllimdir və profesional yanaşan insandır. Və
və uşaq da əgər onu professional öyrənməyə gedirsə, orada tənqidə açıq olmalıdır. Bəzən, məsələn, valideynlər də bu şəraiti yaradır. Çox əfsus ki, bu son dövrlərdə xüsusən bu şeylərə çox rast gəlirik. Müəllim hər hansı bir uşağı nədəsə bir tənqid edirsə, daha yaxşı olmaq üçün valideynlər müəllimə ilə çox belə konfliktə gedirlər və bunu uşağın gözü önündə edirlər, çox pis formada. Və bəzən övladlar da düşünür ki, qıraqdan gələn heç bir tənqidə heç bir insanın haqqı yoxdur. Amma bəzən doğru tənqidlərə bizim işimizdə, bizim müəllimlərimiz bizim üçün hər hansı bizim daha yaxşı olmağımız üçün doğru tənqid edə bilər və təbii ki, bunu doğru şəkildə edəcəklərsə, bu bizim daha yaxşı inkişafımız üçün şərait yarada bilər. Məsələn, bir professional müəllim bir rəsmi bir neçə dəfə çəkdirə bilər ki, onun daha hər hansı bir yarışa hazırlanırsa, sərgiyə hazırlanırlarsa, daha yaxşı uğurlu alınmağı üçün. Əlbəttə, müəllimlər, valideynlər, onlar uşaqlarının ancaq uğuruna sevinirlər və uğurlu olmaları üçün hər bir şey əllərindən gələni edirlər. Yalnız elə bir şey olur ki, bəzi müəllimlərin, yəni bütün müəllimləri bunu şamil etməliyik təbii ki, egoları o qədər qabarıq şəkildə özün biruzə verir ki, uşağa yanaşmada belə yanlışlıqlarını hiss etmirlər. Mən artıq hiss etdim sizin necə müəllim olduğunuzu. Yox, bizdə qalereyada uşaqlar da onu qeyd edə bilər. Sözünüzü kəstim. Qalereyada, məsəl üçün, 1 saat yarım, 2 saat dərs verilib. Yəni, o sadə önəm vermirik. Onlar o qədər rəsmə odaqlanıb, o rəsmi çəkirlər ki, söhbət edirik, gün ərzində olan, məktəbdə olan, nə bilim, hansısa bir mövzunu məndən bölüşürlər. Yəni, isti münasibət olur. Yəni, sırf rəsimlə əlaqədar deyil. Söhbət edirik, gülürük, musiqiyə qulaq asırıq. O iki saati gözəl dəyərləndiririk. Siz bayaq qeyd etdiniz öz məktəb xatirələrinizdən, məktəbi xatırlayırsınız, məktəbin rəngini boz və qara yada salırsınız. Yalnız mən onu müəllimi olaraq, xarakter olaraq bildirdim. Mən ümumiyyətlə, indi uşaqlar müəllimlərlə münasibəti sıx olduğuna görə, mehriban olduğuna görə onlar da böyüdükdə məktəbi, sizinlə olan xatirəni düşünürəm ki, rəngarəng görəcəklər. Ən gözəl siz nədir? Yaşatdığınız indiki obrazınız. Həftə ərzində biz 2 dəfə, 3 dəfə görüşürük. Düzdürmü? Dərs bitir, balaca yaş qrupuna aid eləyirəm. O dərsin bitib sonunda o gəlib qucaqlayıb, qoxlayıb, sağollaşırlar. Onsuz da mən onları hər gün görürəm. Həftədə 2 dəfə, 3 dəfə görüşürük. Yəni o isti münasibət... Artıq bu doğmalıq, istiliyi ailə üzvünə çevrilməsi də zamanla olur. Hər kəs də, yəni... Məryəmlə onu bölüşürdüm ki, yəni bizdə mən məktəb vaxtımı xatırlasam, yəni müəllimə ilə mənim aramda ümumiyyətlə uşaqlarım... Siz tək deyilsiniz, biz hamımız o problemdən keçmişik, o dövrü keçmişik. İndi tam fərqlidir də, yəni ünsiyyət. Çox yaxşı bir şeydir, təbii ki, müəllimlə uşaq arasında olan münasibət, sevgi, yanaşma düzgün olanda... Yəni bölüşmələri, danışmaları, o nəticədə çox gözəl olur. Hər birinizə uğurlar arzu edirəm. Uğurlarınız hər zaman bol olsun və çox tanınan ziyalı rəssamlardan olasınız. Biz yavaş-yavaş yekunlaşmaq üzrəyik və son olaraq nə söz demək istərdiniz? Yəni, çox gözəl təəssürat bağışladı, yəni, xoş oldu. Çox sağ olun, biz də çox məmnun olduq ki, siz gəldiniz. Əsas uşaqlar bəyənsin, onların işləri. Məryəm balamız, sən də son sözü de. Məncə hər şey çox qəşək idi. Xoşuma gəldi. Şəkilində çox qəşək alındı məncə. Məncə də şəkil çox gözəl oldu, bir mənalı şəkildə çox bəyəndik. Uğurların hər zaman bol olsun. Və Yağmur balamıza da yaxınlaşaq və görək o nə demək istəyir. Mən çox təşəkkür edirəm. Məncə çox maraqlı keçdi. Çox maraqlı keçdi. Bizə də çox maraqlı oldu sizinlə bərabər bugün verilişi paylaşmaq, gözəl əl qabiliyyətlərinizi görmək və sözü verək Fidan xanıma. Mən də çox təşəkkür edirəm. Hər zaman kimi çox maarifləndirici və gözəl veriliş idi və həyatımızda qara rənglərin də olmamağı mümkün deyil. Bəzən bu rənglər olacaq. Amma bütünlükdə həyatımızı bürüməyinə və bütünlükdə öz ağuşuna almaqdan qaçmalıyıq və bununla rastlaşanda mütləq yardım istəməkdən də çəkinməməliyik. Düzgün buyurdunuz. Təbii ki, insan heç bir zaman yardım istəməkdən çəkinməsin. O zaman ətrafımızda gərək gözəl insanları, sevdiyimiz insanları, bizi sevən insanları cəlb edək həyatımızda. Onlar olsun ki, yardım edəndə də bizim problemimiz olanda da kiməsə yanaşa bilək, problemlərimizi bölüşmək istədiyimiz insanlar olsun həyatımızda.
Biz də sizinlə sağolaşırıq, bizim əziz tamaşaçılarımız. Sizə də təşəkkür edirik, bizimlə qaldınız. Bugünlük isə bu həftəlik bu qədər deyirik və gələn həftə yenidən görüşmək ümidi ilə. Sağ olun.